Adım Supandı, soyadım Məmmədov. 2003-cü ilin yanvarın 21-də anadan olmuşam Bakı şəhərində. 2020-ci ilin yanvarın 25-i Naxçıvana hərbi xidmətə yollandım. Biz 7 ay xidmət eləyəndən sonra, yəni mən 7 ay xidmət eləyəndən sonra bütün əsgərləri bir yerə yığdılar müharibə vaxtı və tabor komandiri bizi bölüb-bölüb düzüb soruşdu ki, yəni kim döyüşə getmək istəyir, kim getmək istəmir. O bölüb-bölüb soruşanda hamı qabağa çıxdı, yəni heç kim arxada qalmadı. Hamı getmək istəyirdi. Ondan sonra bizi müəyyən kateqoriyanı seçdilər və 41 nəfər döyüşə yollandı. Orada rayonlara görə seçirdilər, yəni siz hardansınız, hansı rayondansınız və xarici görünüşə görə seçirdilər, 41 nəfər seçdilər. Xeyr, heç kimə bildirməmişdim, bir dənə dostuma bildirmişdim, ən yaxın dostuma. Ona dedim, axırıncı günüm idi Naxçıvanda, ona zəng elədim gecə, dedim ki, yəni mənə nəsə olsa birinci sən bilərsən, yəni ən azından bir nəfər bilsin. Oktyabrın 24-ü müharibəyə yollandıq, ondan sonra biz Beyləqana çatdıq. Və ondan sonra Kamazan Asatkolarla yollandıq Xocavəndə. Hadrutu keçdik, ondan sonra oradan başladıq döyüşməyə. Əvvəla Allah şəhidlərimizin hamısına rəhmət eləsin. Qazilərə və veteranlara uzun ömür can sağlığı arzulayıram. 41 nəfərdən 3 nəfər şəhid oldu. Əliyev Məhəmməd, Əhmədov Əhmədxan, Əhmədov Rəvan. Əhmədov Rəvan yəni qrup yoldaşımıydı, Əhmədov Əhmədxan prezvimidir və Əliyev Məhəmməd 066 nömrəli hərbi hissədə xidmət eləmiş 2019-cu ilin iyul prezvimidir. Onlar şəhid oldu və qalanları yəni ya veteran oldu, ya qazi oldu. Əvvəla biz ora gedəndə 41 nəfərin hamısı eyni yerdə olmadı. Orada hamımızı payladılar, hərbi hissələrə və taborlara böldülər. Ondan sonra biz yəni bir yerdə hərəkət elədik. Bizdə Maxi Cəfərov vardı, Naxçıvandan gəlmişdi. O şəhid oldu. O şoka düşmüşdü. Bizim komandir ona dedi ki, yəni çök, minamet atəşinə tutmuşlar bizi. O çökmədi, şoka düşdüyünə görə şəhid oldu qəlpə, minamet qəlpəsindən. Mənim əsgər yoldaşım, prizivim Əhmədov Əhmədxanın şəhid olmasından danışsam, onun qolundan, ayağından qəlpə yarası almışdı, amma ağır almışdı o yaralanmanı. Onun qan axmadan, onun ayağı ilə qolunda jüqut bağlamışdılar. Yəni, ki qanı axmasın, ən azından təxliyə olunsun. O fikirləşmişdi ki, istəmirəm kiməsə yük olun, kiməsə əziyyət olun. Təbii ki, yəni yük olmazdı, amma elə fikirləşdiyinə görə jüqutu açıb qan axmadan şəhid olmuşdu. Əhmədov Rəvan, mənim qrup yoldaşım snayper cülləsindən şəhid olmuşdu. Allah hamısına rəhmət eləsin. Hər dəfə insanın ağlına gəlir ki, sən yəni, bir yerdə xidmət elədiyin, bir yerdə yan-bayan olduğun, dünənə kimi söhbət elədiyin insan bu gün yoxdur. Yəni, şəhid olubdur. İstərsəniz adama pis təsir edir təbii ki, yəni, adam pis olur, hətta ağlamağa belə gəlir. Amma bir tərəfdən də fikirləşəndə şəhidlik ən böyük zirvədir. Şəxsən mən də istəyərim ki, o zirvəyə yüksələm. Bəli, biz kəndi alanda birinci cavanlar, yəni nisbətən əl-ayağı tutanlar qaçıb gedirdi. Orada məsəl üçün qalırdı qoca. Məsəl üçün bir nəfər qoca kişi idi, əl-ayağı tutmurdu. Yəni yalandan elirmiş ki, tez-tez oturdu ki, əl-ayağım tutmur. Azərbaycanda demək olar ki, bizim kimi danışırdılar, çox da yaxşı danışırdılar. Yəni eləncə əsir götürmüşdük ki, təhvil verərik, gedər. Ondakı əsir götürəndə biz bağlayırdıq bir yerə ki, və yaxud bir yerə kilitləyirik ki, gəlib götürsünlər. O gecə oranı qazıb çıxmışdı, qaçmışdı. Ondan sonra biz 1553 yüksəliyinə çıxdıq, oradan Daşaltıya gedəcəkdik. Daşaltı Xocavənddən o istiqamətə gedirdik. 1553-ün yüksəliyinə çıxanda orada ermənilər var idi yüksəliyidə. Bizim dəstə çox səssiz idi, ona görə də heç kim yəni hiss eləmirdi də bizim gəldiyimizi. Yalnız bizim gizirlərdən biri zarjet eləyib onu atdı ermənilərə. Eləcə oldu qaçdı, bir dəfər erməni bizə qumbara atmaq istəyirdi, əl bombası. O elə əlində partladı, yararsız hala düşmüşdü, yəni yüzü falan. Mən 1553 yüksəliyində Daşaltı Şuşa istiqamətində gedəndə Daşaltıya çatmamış 1553 yüksəliyi var idi. Həmin yüksəliyidə bizə komanda verildi ki, aşağıda ermənilər var idi, bizə komanda verildi ki, 3-5 metr arayla mövqeylənin, oradan şok ateş eləyəcəyik. Yəni, hücuma gedəndə ən birinci şok ateş olunur. Ondan sonra biz komandanı gözlədik, uzandıq, mövqeyləndik.
Yanımda nəcə vurursan var idi, mənim əsgəri yoldaşım. Onun yeri nisbətən biraz açıqlıqdaydı, mənim yerim biraz bağlıydı. Bizə komanda gəldi ki, şok ateşini ateş edək. Şok ateşi iki tarağı boşaldandan sonra mənim baxdım ki, qaz Porsche'nin altına yarpaq gelib, quru yarpaq. Meşədə ki, həmin vaxt yanırdı. Yəni, ora bombardıma inəmişdilər, ateşə tutmuşdular, meşə yanırdı. Ondan sonra fikirləşdim ki, lülə qızacaq və o yarpaq yanar, silah yararsız hala düşər də. Onu da sökmək üçün, qaz Porsche'ni sökmək üçün gərək bütün silahı sökmək lazımdır. Ondan sonra mən silahı söktüm, elə yarpağı çıxardanda minamet düşdü arxa tərəfimizə. Bütün silah, hər şey torpağın altında qaldı da. Ondan sonra mən tez özümü itirməyim, dedim silah itməsin də parçaları. Onlar silahı tez yığdım. Bir de sola baktım ki, nəzər vurursan məni çağırır. Mən də fikirləşdim, bu, yəni onu bir dənə başı görsən, başını qaldırıbdır. Fikirləşdim ki, minamet onun üstə düşübdür. Yəni biraz pis oldum da, dedim, bir dənə mən onu elə bədəninin yuxarı hissəsini gördüm. Baş tərəfini. Ondan sonra başını qoydu yerə. İndi mən təbii ki, pis oldum. Mənim də ayağım görürəm ki, patinkamın hissidir. Hələ sağ çiyinimdən də xəbərim yoxdur. Ondan sonra silahı yığandan sonra biraz özümü elə bir söhbət elədim özümlə. Özümü biraz sakitləşdirdim ki, qanaxma gücdənməsin. Həyəcanlansam qanaxma gücdənəcəkdi. Ondan sonra özümü yaxşı hiss edəndən sonra döndüm ayağıma baxdım. Gördüm ki, kəsib keçib qəlpə, şey, patinkamı. Onda da baxdım ki, ayağımı, parmağımı hərəkət elətdirə bilirəm, sevindim. Ondan sonra hələ ki, sağ çiyimdən eləcənə bir dənə əlimi vurdum belə. Gördüm ki, qan var. Dedim ki, yəqin daş olar, elə belə şeydir də. Ondan sonra sürünə-sürünə getdim. Müvəqqəti ateşkəs oldu ki, yaralılar, şəhidlər falan. Ondan sonra biz, mən sürünə-sürünə getdim sanitarın yanına. Gördüm ki, nəcə vursan da buradadır. Düz ağır yaralanmışdı, yəni belində qəlpələr falan girmişdi. Amma şükür Allah ki, indi bu dəqiqə salamatdır, hər şey qaydasındadır. Onunla bir yerdə gəldi sanitar bizi sarıyanda. Bir dənə baş hekim Səmədov, bizim qrup komandirimiz, tağım komandirimiz ayaq üstə idi. O bizə təsəlli edirdi ki, hər şey yaxşıdır falan. Bir dənə minamet atdılar, onun qəlpi elə bunun kaskasına girdi, Allahdan. Yəni onun boynuna falan girmədi də, kaskasına girdi, o da şoka düşdü. Ondan sonra mən silahımı dedim ki, təhvil verim də, silahım itməsin. Dördüncü sağım komandiri var idi, baş hekim Dadaşıyev. Ona verdim, ona verəndə gördüm ki, sağ qolumla tuta bilmirəm də silahı. Yəni, gördüm ki, sağ çiyinimdə nəsə var. Sağ çiyinim, qolum keydi. Sol əlimlə verdim. Ondan sonra bizi axşam olmağı gözlədik, sol qulağımı da eşitmirdi. Axşam qahva qaralmağını gözlədik, təxliyə bizim yanımıza gələ bilmirdi. Çünki bizim yerimiz çox qabaqdaydı, həm də dağlıq yeriydi. Ondan sonra axşam düşdü, biz üçün köməkli əsgərlər falan bizə kömək elədilər. Səhərə qədər yol getdik. Səhər sübh tezdən çatdıq sanitarkaya, ondan sonra təxliyə oldum. Yəni, mən apardılar birinci kamazla. Birinci kamaz gəlmişdi, kamaza mindi, apardılar bizi sanitarkaya. Sanitarka apardı ambulansa, ambulans da apardı Hadrutdakı ilkin tibbi göstərilən yer. Ondan sonra üzdə olan qəlpələri çıxartdılar birinci, sonra sarıdılar, göndərdilər Zərdaba. Ondan sonra Zərdabda, çünki qəlpəni tikmək olmazdı, yanıqdı. Öz-özə gələk bağlansın. Yaralandan sonra Zərdabda mən olanda ailə üzvlərimə xəbər verdim. Onda zəng elədim, dedim ki, bəs mən öncə Naxçıvana deyiləm, Naxçıvandan gəlmişəm döyüşə, orada yaralanmışam, indi xəstəxanadayım. Ondan sonra, biləndən sonra işte gəldilər, bizə baxdılar, mənə baxdılar, görüşdük. Müalicəm ondan sonra yenidən Naxçıvana qayıtdım. Qalan 6 aylıq müddəti. Hərbi müddətimi bitirmək üçün təzədən Naxçıvana qayıtdım. Ondan sonra 2021-ci ilin iyunun 27-si təxris oldu. Təxris olandan sonra hər bir insanda olduğu kimi mən də işləməyə ehtiyacım var idi və işə başladım. Ondan sonra bir müddət işləyəndən sonra Qırmızı Ürəklər Fondu ilə yolumuz kəsişdi. Onlar mənə dedilər ki, biz sənə dəstək, əgər yəni sən istəyirsənsə, oxumaq istəyirsənsə, həvəsin varsa və müəyyən biliyin varsa, biz sənə dəstək olaq, nə lazımdırsa. Sən ged oxu. Çox sağ olsunlar ki, Allah razı olsun onlardan. Mənə həm maddi, həm də mənəvi dəstək oldular mənə və aləmə. Ondan sonra mən hazırlaşdım, 7 ay hazırlaşdım.
və imtihandan 487 bal yığdım. İndi hal-hazırda Azərbaycan Texnika Universitetində İnformasiya və Telekommunikasiya Texnologiyaları Fakültəsində İnformasiya Təhlükəsizliyi ixtisasında oxuyuram, birinci kursa. Mən əvvəl müharibədən qabaq, əsgərdən qabaq 2019-cu ildə buraxılış imtihanına girmişdim, 80 bal yığmışdım. O vaxtlarda ki, mən oxuya bilmirdim, bir ay falan hazırlaşmışdım, çünki mən işləyirdim. Yəni 13 yaşımdan işləyirəm, müəyyən işlərdə ofisantlıq, sonra moyka, fəhlə, belə işlərdə işləmişəm. Ona görə də dərs oxumağa çox da vaxtım olmayıbdır. Amma müharibədən, əsgərdən sonra 7 ay hazırlaşdım hədəf kurslarında Qırmızı Rədər Fondunun dəstəyi ilə 487 bal yığdım. Əvvəla onlara can sağlığı arzulayıram, şəhidlərə təbii ki, Allahdan rəhmət arzulayıram. Amma yəni, hər insanın, hər qazinin yaralanması biraz fərqli olduğu üçün yəni, mən deyə bilmərəm ki, mən bunu elədimsə, sən niyə eləmirsən? Bunu heç kim, heç kimə deyə bilməz. Amma belə bir şey var ki, indi bəlkə də məndən böyüklər də var, onlara məsləhət kimi olmasın. Amma sadəcə bir fikir kimi deyirəm ki, heç cəhət üçün gec deyil. Yəni, insan istəsə Allahın köməkliyi ilə hər şey elə bilər. Bircə istəsə, yəni, təki cəhd eləmək lazımdır. Yəni, mən belə baxanda 80 bal yığmış adamam. Müharibədən qabaq 80 bal yığmışdım. Yəni, indi şükür Allah 487 bal. 400 bal yəni belə artdı da. Yəni, məncə, mən bunu bacardımsa, yəni, yerdə qalanlar da mən inanıram ki, təkcə oxumaq olmasın, müəyyən bir məqsəd olsun. Əgər çox istəsəz, çata bilərsiniz.